Oyunu necə dəyərləndirirsiniz? Oyunda razı və narazı qaldığınız məqamlar hansılardır? Çətin oyun olacağını bilirdik. Yaxşı anlaşmışdıq əslində. Rəqibin güclü zəif tərəflərini analiz eləmişdik. Düşünürəm pis alınmırdı, yaxşı başlamışdıq oyuna. Baxmayaraq ki, ilk hissədə 1-0 məğlub olduq, amma düşünürəm biz üstün olduq. Gol epizoddlarımız daha çox oldu. İkinci taymda qabağa atıldıq, istədik qollar bıraq, qələbə qazanaq. Alınmadı. 3 gün sonra yeni oyunumuz var. Çalışacaq qələbə qazanaq. Buraxılan qollar barədə nə deyə, necə şərh eləmək istəyərdin və necə şərh edərdin? Dediyim kimi rəqibin güclü tərəflərini bilirdik. Əks hücumlarda və istiqamətlərdə fərqlənən komandadır. Qollar da elə vurdular. Sürətli əks hücumda vurdular ilk qolu. İstəməzdik buraxaq, çalışacağıq gələcəkdə belə qollar buraxmayaq. Belarusda oyundan öncə səncə əhval-ruhiyyəyə bu təsir göstərə bilər bu məğlubiyyət? Artıq bir fikir bildirə bilməyəcəm. İnşallah ki, toparlanıb qələbə qazanarıq. Çox sağ olun, uğurlar. Siz sağ olun. Renat, oyunu necə dəyərləndirirsiniz? Komanda fərqlənə bilmədi. Qol vurmaqda çətinliklər nəyə görə yarandı? Əlbəttə ki, çalışırıq qol vurmağa, buna baxmayaraq asan qollar buraxdıq. Hal-hazırda Right now, they're just again kind of review the whole team, the coach, that they get the idea that people out there, what happened there, and from then we will work on it. Ümumiyyətlə, hücum xəttinin futbolçuların əksəriyyəti siz olasınız, mahir olsun. Legioner həyatı yaşadığınız üçün sizdən tələblər də daha çoxdur. Komanda Millətlər Liqasında da çox qol vura bilmədi. İndi də yoldaşlıq görüşlərində bu təzyiq yaradırmı, yoxsa əksinə motivasiya verirmi? Əlbəttə ki, bütün komanda qol vurmamağımıza görə bu hissələrin üzərində təzyiq yaratmır. Mən olaraq vurmamağımıza görə hər birimiz Və klubla bağlı sual vermək istəyirəm. Radomikdə çıxış edir və yaxşı başladı. Həmin klubda qalmaq istəyir yayda, yoxsa başqa təkliflərə dəyərləndirəcək? Əlbəttə ki, mənim gələcək haqqında danışmaq istəmirəm. Hazırdakı durmaq üzrə danışıram və üzülürük ki, məğlub olmuşum. İstəyimiz var, hal-hazırda növbəti oyunu hazırlamalıyıq.